Heyvanların identifikasiya və qeydiyyatı sistemi. Heyvanların identifikasiyası və qeydiyyatı qida təhlükəsizliyinin təmin edilməsində çox mühüm amildir. Biotəhlükəsizlik, heyvan xəstəliklərinin diaqnostikası və profilaktikası üzrə həyata keçirilən tədbirlərə nəzarətlə yanaşı, bu sistem həm də hər bir heyvan mənşəli məhsulun fermadan süfrəyədək izlənilməsinə imkan yaradır. Əvvəllər heyvanların identifikasiyası, nömrələmə, damğalama və digər üsullardan istifadə olunmaqla həyata keçirilirdi. Lakin bu üsulların heyvan rifahına mənfi təsiri, nömrələrin silinməsi və ya oxunması ilə bağlı yaranan çətinliklər, habelə identifikasiya nömrələrinin saxtalaşdırılmasının mümkünlüyü və digər çatışmazlıqlar identifikasiyanın effektiv şəkildə həyata keçirilməsinə imkan vermirdi. Artıq ölkəmizdə heyvanların identifikasiyası və qeydiyyatı sistemi müasir üsullarla həyata keçirilir. Belə ki, identifikasiya məqsədi ilə vizual və elektron qulaq birkaları, mikroçip və boluslar kimi elektron üsullardan geniş istifadə olunur. Bu mexanizm heyvanlara tətbiq edilmiş peyvənd, antibiotik və ya digər baytarlıq preparatları, həmçinin heyvana təyin edilmiş diaqnoz barədə məlumatların detallı şəkildə elektron məlumat bazasında toplanmasına imkan yaradır. Bu da öz növbəsində ölkədəki heyvan sağlamlığı vəziyyəti ilə bağlı məlumatların təhlil edilməsi, yoluxucu xəstəliklərin yayılmasının qarşısının alınması prosesini xeyli asanlaşdırır. Həm heyvan sağlamlığı, həm də qida təhlükəsizliyi baxımından əhəmiyyətli olan bu sistemin tətbiqi heyvanların genetik xətt üzrə izlənilməsinə, damazlıq işinin təşkilinə müsbət töhfə verməklə yanaşı, ixrac prosesinin asanlaşmasına da münbit şərait yaradır. Heyvanların identifikasiyası, heyvan və heyvan mənşəli məhsulların izlənilməsi, ölkəmizdə bioloji təhlükəsizliyin təmin olunması və insan sağlamlığının qorunmasında xüsusi əhəmiyyət kəsb edir.